her zaman coğrafya dersini şagirdleriniz elbette ki keçende xəritədə Qarabağı göstərirdiniz və biraz da ürək yanğısından göstərirdiniz. Bizim bu torpaqlarımız artıq illərdir ki, işğal altındadır və Azərbaycan xəritəsində o bizim sanki qəlbimizin yaralı bir hissəsi kimi şagirdlərinizə siz o dərsi keçirdiniz. Bundan sonra necə olacaq? İnşallah bildiğimiz kimi tamamıyla dəyişdi. İlk Bəli. öncə tamaşaçıları sizi salamlayıram, həmkarlarımı Çox sağ olun. salamlayıram. Belə bir müqəddəs gündə, şəhidlərin anım günündə bizi dəvət etdiyiniz üçün təşəkkür Bəli. edirəm. Mövzumuz çox maraqlıdır. Vətənpərvərlik ruhunda şagirdlərin tərbiyə olunmasında, dil ədəbiyyat müəllimlərinin, tarix və coğrafiya müəllimlərinin, eləcə də hərbi dərsləri keçən müəllimlərin rolu həddindən artıq böyükdür. Bəli. Dediyiniz kimi, coğrafiya dərsində biz Azərbaycan coğrafiyasının tədrisi zamanı ölkəmizin ayrılmaz hissəsi olan Dağlıq Qarabağ haqqında danışarkən ürək yanğısı ilə danışırdıq. İşğal olunmuş rayonların adlarını çəkərkən biz o yerlərə, o bölgələrə bir daha qayıdacağımızı deyirdik, əminliklə deyirdik və bizim məktəbdə oxuyan zamanı işğal olunan torpaqlarımız artıq bizim şagirdlərimiz, tələbələrimiz tərəfindən işğaldan azad olunması biz müəllimlər üçün çox böyük qürurverici haldır. Çünki biz şagird olan zaman həmin torpaqlar işğal olundu, Bəli. 92-93-cü illərdə. Artıq vaxt vədə yetişdi, həmin o yanğı hissi, həmin o intiqam hissi müəllim kimi yetişərkən biz müəllimlərdə belə bir həm də intiqam hissinə, həm də o torpaqları almaq üçün cəsarət və xarət hissinə çevrildi. Və biz bütün dərslərimizdə, nəinki bu fənlərdə, bütün dərslərdə çalışırıq ki, anım günlərimizi, işğal olmuş torpaqlarımızın tarixlərini şagirdlərimizə öyrədək. Artıq şagirdlər işğal olmuş torpaqların tarixlərini yox, artıq onların işğaldan azad olunmuş tarixlərini öyrənməyə başlayacaqlar. Həmçinin uşaqların verdiyi suallar ki, nəyə görə bizim torpaqlarımızın sahəsi kiçikdir, niyə bizim torpağımız azdır? Mən onlara tövsiyə edirəm ki, belə demək olmaz. Azərbaycanlılar Türk xalqının bir hissəsidir. Türkiyədən tutmuş Çinə qədər, Sintizyan Uyğur ərazisinə qədər, Moğolistandan Rusiyadan tutmuş Hindistana qədər bütün Türk coğrafiyasıdır. Burada Türklər yaşamış, tarixən yaşamış, onların coğrafiyası həmişə geniş olmuşdur. Yəni biz Azərbaycanlı olaraq Azərbaycan Respublikasında yaşaya bilərik, amma Cənubi Azərbaycan, Türkiyə torpaqları, Türkmənistan, Qazaxıstan, Özbəkistan, bunlar hamısı Türk coğrafiyasıdır. Türk millətinin, Türk payının bir hissəsidir. Ona görə biz özümüzü tək və yad hiss eləmirik. Bu Qarabağ müharibəsində də Türkiyənin, Pakistanın və digər müsəlman və Türk dövlətlərinin Azərbaycana dəstəyini gördük. Bu dəstək bizdə elə-belə yaranmamışdır. Azərbaycan xalqının məqsədyönlü, dövlətimizin məqsədyönlü siyasəti nəticəsində həmin ölkələrlə sıx qardaşlıq, dostluq münasibətlərini qurduğumuz üçün, həmin ölkələrlə münasibətlərimiz yaxşı vəziyyətdə olduğu üçün belə bir dar gündə də onlar bizə kömək oldular, dəstək oldular. Sözsüz ki, mənəvi dəstək oldular. Və Azərbaycan Müzəffər Ordusu da qətiyyət göstərdi. Bildiyimiz kimi deməli bütün rayonlarımız işğaldan azad olundu. Mən bu müharibə, Vətən müharibəsində şəhid olan bütün şəhidlərimizin qarşısında baş əyirəm. Onlarsız bu müharibəni qazanmaq mümkün deyildi. Eləcə də onları yetişdirən anaların qarşısında baş əyirəm. Onlara başsağlığı verirəm. Onları yetişdirən müəllimlərə çox sağ olun deyirəm. Onları yetişdirən vətənə, xalqa çox böyük təşəkkür edirəm. Çünki başda Ali Baş Komandanımız olmaq şərtilə Azərbaycan xalqının qətiyyəti olmasaydı, intiqam hissimiz, mübarizəmiz olmasaydı biz onu qazana bilməzdik. Bariz İbrahimov, Polad Həşimov kimi şəhidlərimizin qanı yerdə qalmadı. Bu bizim üçün çox böyük amildir. Və biz də dərslərimizdə bir müəllim olaraq bunları xüsusilə qeyd edirik. Dərslərimiz bildiyiniz kimi onlayn şəkildə, amma müharibə dövründə davam edirdi. Hər dəfə torpaqlarımız işğal azad olunan kimi biz ilk dərsimizi, ilk saatimizi işğaldan azad olmuş torpaqların qələbə Bəli, sevincini şagirdlərimizə çatdırmaqla bəli. başlayırdıq. İnanmazsınız şagirdlər necə də böyük fəxarətlə bunu qulaq asırlar, bunu dinləyirdilər. Hansı kəndlərimiz qaldı, müəllim, hansı rayonlarımız qaldı, daha hansı ərazilər Artı işğaldan bəli, siz alınacaq. söylədiniz ki, onlayn dərslərin ilk saatlarında məsələ işğaldan azad olunan torpaqlar haqqında və elə
bir növdə əskərlərimizin göstərdiyi şücayət haqqında danışırdınız ki, baxın, onlar elə belə alınmır. Başda Ali Baş Komandan və bizim Azərbaycan ordusu. Sizin hər biriniz başqa-başqa məktəblərdən bugün studiyamıza qonaq gəlmişsiniz. Yəqin ki, bugün döyüşlərdə iştirak edən nümunəvi məktəbinizdən çıxan şagirdlər var. Varmı məzunlarınız? Yani, tamamıyla doğrudur. Bizim məktəbin əvvəlki illərinin məzunları da, artıq məzunları da şəhid olanlar sırasındadır. Allahdan onlara rəhmət diləyirik. Anaların, ataların qarşısında baş əyirib, baş sağlığı düzünlə bildiririk. Sözsüz ki, biz özümüz sinifimizdə sinif rəhbəri olduğum 5B sinifinin artıq belə bir təşəbbüslə başlamışıq ki, bunu məktəb rəhbəri qarşısında da qaldırmışıq ki, sinifimiz artıq Polad Həşimovun adını daşıyacaq. Yəni, artıq sıravi 5B sinifi yox, Polad Həşimov adına 5B sinifi olacaqdır. Yəni, məktəbimizin adı bir başqa, sinifimiz də özü şəhidin adını daşıyacaqdır. Bu şagirdlərimizin vətənpərvərlik ruhunun yüksəldilməsində çox böyükdür. Biz hər il, bu gündən başlayaraq hər il Polad Həşimovun deməli, şəhid olduğu günü öz sinifimizdə xüsusi qeyd edəcəyik. Eləcə də bütün şəhidlərimizi həmin günü almağa çalışacaq. Və mən də düşünürəm ki, bu kimi tədbirlər vasitəsilə indi yetişən yeniyetmələrin, uşaqların vətənpərvərlik ruhunda böyüməsində daha böyük rol oynayacaqdır. Sualıma digər qonaqlarımızdan da cavab istəyərdim. Mən də onu da bilmək istəyirəm ki, bizim məktəbin əvvəlkilərinin məzunları ilə bərabər hal-hazırda bu dəqiqələrdə hələ də cəbhədə olan bizim... Yəni yolunu gözlədiyiniz əskərlərimiz var. Yolunu gözlədiyimiz, bəli. Həmkarlarımız var. Bizim məktəbin iki əməkdaşı bugün cəbhədədirlər. Onlarla biz vaxtdaşı əlaqə saxlayırıq. Və ümumiyyətlə bu vətən müharibəsi bütün xalq, ölkə olaraq bizim birlikdə apardığımız bir savaş olduğu üçün bizim hər birimizin həm qohumlarımız, həm həmkarlarımız, həm yaxınlarımız və s.nin biz cəbhədə olduğunu gördük. Və bu günləri, bu tarixləri biz canlı olaraq yaşadık. Mən əlavə olaraq bir şey demək istəyirəm ki, hər dəfə tarix dərsliyində biz aşağı siniflərdə İqtidai İzmə Quruluşundan danışanda, Azıq Mağarası mövzusundan danışanda, növbəti siniflərdə Xudafərin Körpüsü haqqında danışanda, mən şagirdlərə belə bir cümlə ilə həmişə çıxış edirdim ki, inşallah bizim bu torpaqlar azad olacaq və mütləq azad olacaq və mən söz verirəm ki, əgər o günlər nə qədər tez baş versə, siz də onu görəcəksiniz, öz şagirdlərimə bildirdim ki, mən inşallah sizi o ərazilərə bir ekskursiya təşkil edib aparacaq və kesin dəfə həmkarım Arzu Məhəmmədlə də onu danışdıq ki, Arzu Məhəmmədlə ən böyük arzusu bir neçə il bundan qabaq Azərbaycan Məlumi qəzetində öz məqaləsində qeyd eləmişdi ki, mənim ən böyük arzum Şuşa məktəbini görmək, Şuşada dərs demək olur. Və mən Arzu Məhəmmədə bildirdim, Şuşa azad olunanda və digər ərazilərimiz azad olunan vaxtı ki, artıq bizim arzumuz reallaşır, dirsəkləşir və biz bir müəllim olaraq bu arzumuzu həyata keçirmək üçün bundan sonra düşünürük və inşallah yaxın bir günlərdə də Müdafiə Nazirliyi hərbi ərazilərə səfərlərə icazə verən vaxtı ilk planlarımız bundan ibarət olacaq. Sizin arzularınızı gerçəkləşdirənlər də məhz məktəbdə dərs söylədiyiniz zaman Azıq mağarası ilə tanış etmişsiniz, amma indi realda Azıq mağarasını görən əskərlərimiz, igidlərimizdir. Nəvranə müəllimə sizdən də eşitmək istəyərdi. Bütün məktəblər kimi, bizim məktəbimizin məzunlarından da şəhid olanlar var və onları Allahdan rəhmət diləyirik. Və hələ də cəza bölgəsində olan məzunlarımız var. Allah onların köməyi olsun, hansı ki oradadırlar. Biz də keçən dəfə virtual məktəbdə dərs keçirdik. Gəldik mövzusunda Valideyn Şaraf. Bəli, artıq şəhər sakinləri arasında keçirilən sorğudan belə demək olar ki, insanlar fərqli fikirlədilər. Biri tarix, biri kitab ki, coğrafiya, biri Azərbaycan dili dərslərinin, ədəbiyyatın daha çox uşaqların həyatında rol oynadığını və eyni zamanda vətənpərvər ruhda böyüdüyünü qeyd edirlər. Sizin fikriniz nədir, bir müəllim kimi? Mənim fikrim tamamilə bu burada fikirlərini söyləyən şəhər sakinləri ilə üst-üstə düşür. Mən düşünürəm ki, vətəni sevmək üçün birinci onu tanımaq lazımdır. Vətəni nə qədər yaxşı tanısaq, onda daha çox sevmiş olaraq. Çünki Azərbaycan o qədər zəngin təbiətə, o qədər dərin tarixə, o qədər böyük tarixi şəxsiyyətlərə, ədəbiyyatçılara, şairlərə, yazıçılara malikdir ki, çox böyük zəngin mədəniyyətə, mətbəxə malikdir ki,
Azərbaycanı öyrənməmək, Azərbaycanı tanımamaq, sevməmək mümkün deyildir. Bizim müəllimlərin də borcu odur ki, həmən bu babalarımızdan, əcdadlarımızdan bizə miras qalan bu tarixi, bu coğrafiyanı, bu şəxsiyyətləri, bu mədəniyyəti, mətbəxi, musiqini, hərbiçilərimizi, generallarımızı öz tələbələrimizə, şagirdlərimizə öyrədək. Azərbaycanın, Qarabağın